Salam, Kanal 3-ün efirində xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Mariya Zaxarovanın bəyanatı Azərbaycan-Rusiya əlaqələrinə mənfi təsir göstərməyəcək. Leyla Abdullayeva. Milli Şura blogerə dəstək mitingi keçirməyi qərar aldı. QHT rəhbərinin oğlu Mirşahinə görə saxlanıldı. İndi isə daha ətraflı. Əminik ki, Rusiya Xarici İşlər Nazirinin mətbuat katibinin növbəti təxribat xarakterli və anti-Azərbaycan bəyanatı Azərbaycan-Rusiya əlaqələrinə mənfi təsir göstərməyəcək. Bunu Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva, Rusiya Federasiyasının Xarici İşlər Nazirliyinin sözcüsü Mariya Zaxarovanın erməni əsilli Rusiya vətəndaşlarının Azərbaycan Respublikasının ərazisinə buraxılmaması ilə bağlı açıqlamasına dair şərhində bildirib. Rusiya Federasiyasının Xarici İşlər Nazirliyinə yaxşı bəllidir ki, uzun illər ərzində Ermənistan Azərbaycana qarşı işğalçı siyasət aparır. Bu siyasət nəticəsində Azərbaycanın Dağlıq Qarabağ bölgəsi və ətraf 7 rayonu işğal edilib. 1 milyondan çox insan etnik təmizləməyə məruz qalaraq qaçqın və məcburi köçkün vəziyyətinə düşüb. Ermənistan Silahlı Qüvvələrinin 1992-ci il 26 fevral tarixində törətdiyi Xocalı soyqırımı nəticəsində aralarında azyaşlı uşaqlar, qadınlar və yaşlı insanlar olmaqla 613 nəfər dinc sakin vəhşicəsinə qətlə yetirilib. Bunu Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva və Rusiya Federasiyasının Xarici İşlər Nazirliyinin sözcüsü Mariya Zaxarovanın erməni əsilli Rusiya vətəndaşlarının Azərbaycan Respublikasının ərazisinə buraxılmaması ilə bağlı açıqlamasına dair şərhində bildirib. Ermənistanda erməni əsilli uşaqlara rus dilli məktəblərdə təhsil almaq məhdudiyyəti qoyulduğu halda Azərbaycanda rus dilində 340-dan çox tədris müəssisəsi var. Ermənistanda isə belə məktəbləri barmaqla saymaq olar. Əminik ki, Rusiya Xarici İşlər Nazirliyinin mətbuat katibinin növbəti təxribat xarakterli və anti-Azərbaycan bəyanatı Azərbaycan-Rusiya əlaqələrinə mənfi təsir göstərməyəcək. Azərbaycan-Rusiya münasibətlərini xarici siyasət orqanları deyil, Azərbaycan və Rusiya prezidentləri müəyyən edir və hər iki tərəf bu münasibətlərin inkişafı üçün böyük maraq və səy göstərir. Milli Şura miting keçirməklə bağlı qərar verib. Bu barədə qurumun sədri Cəmil Həsənli məlumat verib. Onun sözlərinə görə bu barədə Bakı Şəhər İcra Hakimiyyətinə artıq məktub göndəriblər. Həmin məktubda miting günü kimi yanvarın 19-u göstərilib. Milli Şura miting keçirməklə bağlı qərar verib. Bu barədə qurumun sədri Cəmil Həsənli məlumat verib. Tələblərimiz Mehman Hüseynov və digər siyasi məhbusların azad edilməsidir, deyə Cəmil Həsənli vurğulayıb. Onun sözlərinə görə bu barədə Bakı Şəhər İcra Hakimiyyətinin artıq məktub göndəriblər. Həmin məktubda miting günü kimi yanvarın 19-u göstərilib. Milli Şura kimi müxalifətdə olan Müsavat Partiyası da yanvarın 12-sində Mehman Hüseynov və başqa siyasi məhbuslara azadlıq şüarı ilə miting keçirmək istəyirdi. Amma şəhər rəhbərliyi buna müsbət cavab verməmişdi. Lakin blogerin müdafiəsi ilə bağlı bu günlər Bakıda bir neçə razılaşdırılmamış piketlər keçirilib. Həmin aksiyalarda saxlanılanların bəziləri məhkəmə önünə çıxardılıb. Azərbaycanda dövlət idarə etmə orqanlarında ciddi struktur islahatları gözlənilir. Bu barədə Prezident İlham Əliyev Nazirlər Kabinetinin yanvarın 11-də keçirilən iclasında bildirib. Onun sözlərinə görə hazırki idarə etmə strukturu köhnəlib və yenilənməyə ehtiyacı var. Azərbaycanda dövlət idarə etmə orqanlarında ciddi struktur islahatları gözlənilir. Bu barədə Prezident İlham Əliyev Nazirlər Kabinetinin yanvarın 11-də keçirilən iclasında bildirib. Onun sözlərinə görə hazırki idarə etmə strukturu köhnəlib və yenilənməyə ehtiyacı var. İndi struktur islahatı gözlənilir, çünki indi idarə etmədə struktur köhnəlib. Yeni idarə etmə strukturu olmalıdır. Daha çevik, daha yığcam, daha məqsəd yönlü. Çünki illər boyu yeni qurumlar yaranır. Onlar yarananda o qədər də hiss olunmur. Biri orada, biri burada yarandı, bir agentlik, bir xidmət yarandı. Sonra da baxanda görürük ki, bizim idarə etmə strukturumuz böyük dərəcədə şişirdilib. Dövlət başçısının sözlərindən məlum olur ki, dövlət qurumlarında islahatlar işçilərin sayına da təsir edə bilər. İndi dünyada əks proses gedir. İdarə etmə daha yığcam, çevik, daha da məqsəd yönlü və az işçi ilə böyük iş görmək üçün. Amma bizdə idarə etmə sistemi şişir, buna son qoyulmalıdır. Ona görə struktur islahatı, kadr islahatı aparılmalıdır. Hər bir sahədə o sahəyə rəhbərlik edən şəxslər mütləq maksimum səmərə ilə işləməlidirlər.
Kriminal Az saytının baş redaktoru Gəncədə ötən il iyulun 3-də icra başçısı Elmar Vəliyev güllələndikdən sonra bu barədə yazılarına görə cinayət məsuliyyətinə cəlb olunan jurnalist Anar Məmmədovun işi üzrə məhkəmə baxışı başlayıb. Yanvarın 11-də Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Eldar Mikayılovun sədrliyi ilə keçirilən məhkəmədə əvvəlcə Anar Məmmədov haqqında ittiham aktı elan olunub, daha sonra o ifadə verib. Kriminal Az saytının baş redaktoru Gəncədə ötən il iyulun 3-də icra başçısı Elmar Vəliyev güllələnəndən sonra bu barədə yazılanlara görə cinayət məsuliyyətinə cəlb olunan jurnalist Anar Məmmədovun işi üzrə məhkəmə baxışı başlayıb. Yanvarın 11-də Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Eldar Mikayılovun sədrliyi ilə keçirilən məhkəmədə əvvəlcə Anar Məmmədov haqqında ittiham aktı elan olunub, daha sonra o ifadə verib. İttihama görə Kriminal Az saytında Gəncə olayları barədə dərc olunan məqalələr jurnalistin qanuni fəaliyyətindən çıxması kimi qiymətləndirilir. Jurnalist özünü təqsirli bilməyib. Anar Məmmədov bildirib ki, o jurnalist kimi daim obyektiv olub. Onun sözlərinə görə həbslə üz-üzə dayanmasının səbəbi peşəkarlığına sadiq qalması və obyektivliyindən kənara çıxmamasıdır. Anar Məmmədov bildirib ki, Azərbaycanda jurnalistlər həbs qorxusundan özünə senzura tətbiq etmək məcburiyyətində qalır. Anar Məmmədovun sözlərinə görə ona qarşı ittihamda iki qadından istifadə olunub. Onların biri ana, digəri isə onun qızıdır. Güya onlar saytdakı Elmar Vəliyev haqqında məqaləni oxuyub və təşvişə düşüblər. Ona görə də prokurorluğa müraciət ediblər. Jurnalistin sözlərinə görə onun məsuliyyətinə cəlb olunmasına səbəb olan ikinci məqalə Turan İnformasiya Agentliyinin materialı olub. Bu media orqanının saytında dərc olunub. O da həmin məqaləni istinadla öz saytında yerləşdirib. Prosesin davamında Anar Məmmədovun həyat yoldaşı Günel Zeynalova şahid qismində dindirilmək üçün məhkəməyə dəvət olunsa da, o ifadə verməkdən imtina edib. Qanun yaxın qohumlara bir-birinə qarşı ifadə verməkdən imtina etmək hüququ tanıyır. Məhkəmə prosesi yanvarın 22-sinə qədər təxirə salınıb. Bakıda QHT rəhbərinin oğlu sosial şəbəkədə jurnalist Mirşahin Ağayev haqqında yazdığı fikirlərinə görə polis tərəfindən saxlanılıb. Bu barədə sahibsiz uşaqlara kömək İctimai Birliyinin sədri Kəmalə Abbasova məlumat verib. Bakıda QHT rəhbərinin oğlu sosial şəbəkədə jurnalist Mirşahin Ağayev haqqında yazdığı fikirlərinə görə polis tərəfindən saxlanılıb. Bu barədə sahibsiz uşaqlara kömək İctimai Birliyinin sədri Kəmalə Abbasova məlumat verib. O bildirib ki, oğlunu Sabunçu rayon 12-ci polis bölməsinin əməkdaşları dünən gecə yaşadığı evdən bölməyə apararaq saxlayıblar. Gecə polislər Sabunçu qəsəbəsi Dilqəm Kişvəri küçəsi döngə 4 ev 2A ünvanında olan mənzilimizə gələrək oğlu 1994-cü il təvəllüdlü Abbasov Məhəmmədəli Şəmsəddin oğlunu bölməyə apardılar. Gecədən bu saatlara kimi oğlumu polisdə saxlayıblar. Cinayət işi açıb-açmadıqları barədə bölmədən bizə məlumat verməyiblər. Səbəb onu göstərirlər ki, oğlum sosial şəbəkədə olan qruplardan birində jurnalist Mişayın Ağayev haqqında xoşagəlməz söz yazıb. Mənim oğlum tərbiyəli gəncdir, kimisə təhqir edəcəyini düşünmürəm. Mən də oğlumdan soruşdum, dedi ki, ana, dəqiq xatırlamıram. Ola bilər, Mişahin haqqında paylaşımın rəy bölümünə gülüş işarəsi qoymuşdum, onu nəzərdə tuturlar. Ya da kimsə paylaşıma Mişahin haqqında təhqir yazmışdı, mən də altına rəy yazmışdım ki, ona bu da azdır. Yəqin onu nəzərdə tuturlar, mən onu qeyd edim ki, oğlum təhqir yazmayıb, burada cinayət tərkibi yoxdur. Mən adiyyatı orqanlardan xahiş edirəm ki, oğlumun azad olunması ilə bağlı mənə kömək etsinlər. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.